Rekor denememişim hiç bunu. Kısa demeye ihtiyaç var informasyon. Demel kısa diye bunları yadımdan sırf bunu rekor deleme. Demeli U'nu yerleştirdi buraya. Şablonumuz bu şekildedir. Düz değil mi? Xaricdən gönderdiğim informasiya U'nun daxiline gelecek. PTG'nin daxiline ad gelecek. Buradan gönderdiğim ad. Kodun daxiline gelecek. H1'in daxiline kod gelecek. Klik ele, yani eventten gönderdiğim funksiyada klikin daxiline gelecek. Buraya gelecek. Aydındır. Scope vasitəsilə xaricdən dəyər alacağını dedim. Daha doğrusu dedim ki, özünə məxsus scope'u var və scope'un daxilinə bunları əlavə elədim. Scope'un daxilinə əlavə etdiyim dəyişən birinci ad, bu adnan birinci tərəfdə yazılan adın, yəni keyword'un heç bir aidiyyatı yoxdur. Bu keyword burada çağırılır. Yəni directive'in içərisində keçərlidir. Amma ikinci tərəfdən, yəni burayla buranın bağlantısı var. Fərqli-fərqli də yazmağa ehtiyac var bunun. Yox mənim yazım. Bura lap qarşısına bir ədəd böyük D hərfi yazıram. Böyük D hərfi. Yəni bilin ki, bu direktivindir, bu xaricdən gələndir. Əgər buradan göndərilən informasiyanın, yəni direktiv vasitəsilə atribut vasitəsilə göndərilən informasiya dəyişməyəcəksə, qarşısında ət işarəsi yazılır. Və onu dəyişməyə icazə vermir. İkinci, və buna biz dəyişməyən informasiya dedik. İkinci, əgər xaricdən göndərilən informasiya dəyişəcəksə, ona deyirik D kod, kod yazıram bura, kod almaq üçün. Xaricdən gələn informasiya dəyişəcəksə, mən onu bu şəkildə təyin edirəm. Bərabərdir kod. Xaricdəki ad nədir? Kod. İki nöqtə Burada qoymadım. yox. İki nöqtə ne? İki nöqtə düzdür. İki nöqtə bura gəlir. Bu bərabərlik çaşdırmasın, nasıl? Bu bərabərlik Değişecek. deməkdir, dəyişəcək. Bəli. Bir de funksiyaları necə ala bilirəm? Funksiyaları da bu şəkildə ala bilirəm. Evde event. Event, de event. Eventler de alınır ve işaretinden. Anı bu. Event. Okey. Problem yoktu ki. Yok, Bir de bəs eğer bunun değişmemesi. funksiyalar değişir. Zaten funksiya değişmez axı. Funksiya çağırılabilen bir şeydir. Değişebilen değil ya. Yok, mesela tutar ki argument gönderip her defa Argument değişebilmeli. gönderin de ondan argument göndermeden kim ne diyor? Funksiyanın özü değişir mi? Qiyməti değişir mi? Xeyr. Yani funksiyanın özü değişmir ki heç vaxtı. Bir defa təyin olunur, həmişə istifadə olunur. Ama adı mən başlanğıcda adı təyin edə bilərəm. Əli 10 dəqiqə sonra ad ola bilər Agil. Misal üçün. Ona göre bu belə verilir. Dəyişə bilən dəyişə bilməyənlər. Əslində bu deyilir, buna deyilir tək tərəfli bağlama, cüt tərəfli bağlama. Yani bu bir tərəfli bağlamadır, bu iki tərəfli bağlamadır. Yani inject, export. Import, export daha doğrusu. Burada import eləyirik, təkcə burada import eləyirik, burada həm import eləyirik, həm export eləyirik. Bu da heç də eventdir, çağırılan bir tipdir. Yani ona da demeye ihtiyacı yoktu her halde. Adara yazılacak. Adı gönderirəm burada. Adı gönderirəm. Ali. Adara yazılacak. Buraya yazılmalıydı da. Düzdü mü? A. Angularda necə çağırılırdı? Bu formada. Düzdü mü? Şu ad. D ad. Bakın burada yazdığım keyword buraya yazılır. Görək görünür mü? Baxın, nə göndərmişdim? Əli. Əli. Görsəndi? Görsəndi. Tamam. Kod. Kodu göndərirəm. 1, 2, 3. İndi burada bir şey görəcəksiniz. D kodara yazılır. Dekor. Buraya yazılır da. Koda. Düzdür mü? Aha. Peki. Görəyələ. Görəyseydi. Görsəndi mi? Görsəndi. Nə gəlir? Baxın. Nedir? Bir şey düşünmedim. Neyse bakarım dersten sonra. Aha. Kod da, kodumuz da görsendi burada. Görürsünüz 1, 2, 3 şeklinde görsendi kodumuzda. Aydındı. Aha. Şimdi bir de ne var? Eventimiz var.
D event də harda yazılmalıdır? Burada, düzdür mü? D event də burada bu şəkildə yazılmalıdır. Bu da yazıldı. İndi görək informasiyalarım D event hələ ki göndərməmişəm. İndi eventi buradan göndərə. Görək buradan birbaşa callback göndərə bilirəm mi? Birbaşa callback göndərə bilsəm, əla olar. O böyüdür sanırım. Alert. 1, 2, 3. Aha, xəta verdi. Birbaşa callback göndərmək olmur. Okey, keçək buradan. Yəni, kontrollerimizin daxilində bir ədəd FN təyin edəcəm. FN. Kontrollerim. Hansı kontrollerdir? Kontroller bir direktivə getmir, amma kontroller birin içinə gedirəm. Scope, nöqtə, nədir bunun adı? FN. FN-dir də, düzdür mü? Function. Function çağırılanda alert. Alert 1, 2, 3, 4, 5. Alert 1, 2, 3, 4, 5-i də ekrana verdi. Görə 1, 2, 3, 4, 5. Aydındır. Baxın. Yəni, informasiya göndərdim, kod göndərdim, event göndərdim. Bura qədər aydındır. İndi. Hər şey yaxşı. Bura qədər problem yoxdur ki. Müəllim, tutaq ki, bu tutaq ki, adı yazsa, hər adı yazıb qutarandan sonra, indi biz özümüz göndərdim. Input tipli olsa tutaq ki. Qoya bilərsiniz. Hər adı yazıb. Modul təyin eləyəcəksiniz, bir dənə modul. Eyni modul. Məsəl üçün, burada indi bu qeydiyyat formalı, qeydiyyat paneli kimi də düzətməklər. Bir ədəd modul təyin eləyirsiniz. Modul təyin etdikdən sonra isə səyləyirsiniz. Belə deyək də, informasiyanı alırsınız oradan, klik etdiyinizdə alır informasiyanı göndərir xaricə. Yəni, bu özü bir dünyadır, belə deyək. Bura, indi yekunlaşdırın bir dənə. Siz dediyinizi eləyəcəm. Zaten direktivlərdən bugün yekunlaşdıracam. Providerləri, gələn dərsdə bütün anguları yekunlaşdıracam. Kiçik bir hissə qalıb, o switch. Switch dediyimiz hissə qalıb, o şey eləmək, sağdan sola, soldan sağa sürüşdürmək. O da ki, kiçik bir hissədə onu gələn dərsə, bu dərsə deməyəcəm onu, gələn dərsə saxlayacam onu. Olar? Olar, mənə bir şey deyim də sizə. Bu mənə tutaq ki, hər dəfə adı yazanda, hər iki saniyədən bir masivdə 10 dənə ad olsun, tutaq ki, hər iki saniyədə bir adı çağırsın. Onda bizə bir, məsələn, ng, məsələn, kup olur, bir funksiya çağırır, orada da şey deyir, timeout qurulur, set interval qurulur. Baxın, bir şey deyim sizə. Qurmaq olar, o dediyinizi tam başa düşmədim metod olaraq, amma bir şey başa düşdüm ki, universal olaraq bir şey başa düşdüm ki, demək istəyirsiniz ki, bu adı mən buradan yox, buradan daxil eləyim. Bunu mu demək istəyirsiniz? Yox. Nəyi demək istəyirsiniz? Sanki input tipli bir tel yaratsaq biz, input tipli. Hər adı, məsələn, daxil eləyib, 10K up eləyəndə. Pay-up eləyəndə bizim funksiyamız şey eləsin, tutaq ki, massivimizdən, bir tutaq massivimizdə 10 dənə ad varsa, 2 saniyədən bir o adları bir-bir gətirə yazsın ora. Ola bilər, niyə də yox? Yəni, onu etmək üçün... Onun üçün burada eventin yanında bir FN funksiyası çağırır, yoxsa necə eləyirik? Orada eventin yanında FN funksiyası çağırmağa heç ehtiyacımız yoxdur. Biz birbaşa nə eləyirik? İstəyirsiniz ki, bu dəyişən, indi gəlin quraq onu. Inputumuz var, budur da, düzdür mü bizim inputumuz? Input, bunu xaricdə qurub içəriyə yerləşdirəcəm. Input, tip, text, ingi modul, text olsun mən. Ingi modul, ingi model. Modeli saxlayıram. Belə bir şey deyil sizdə, düzdür mü? Haradaydı bu? U-dan sonra. Burada haşer yerləşdirirəm bir dənə. Haşer.
Əli bunu ver atıya baxsın. Mən başa düşmürəm. Belə bir şey deyir sizdə, düzdür mü? Bir de bunu silirik buradan. Bu nədir? NG Model, class NG Model. Input'un içerisinde NG Model var. Bunu deyir. Text. Hələ ki bunu silək. Siz istəyirsiniz ki, yuxarıda bir ədəd massiviniz var. O massivin içərisində işte, adlar hər dəfə buraya yazılsın. Bunu deyirsiniz. Hə. Tamam. Yazaq. Göndərə, yəni yazsın. Funksiyamızın adı nədir? Bu funksiyadır, düzdür mü? Olsun. Efendim, elə funksiyamızın adı. Massivimi təyin edirəm. Massivimin adı nədir? Massivimin adı... Ad, elə ad yaratmışam, ha yuxarıda. Yazıram ad, bu da olsun massiv, əli, vergül, aqil, vergül, cabir, vergül, habil. Adlarımız, 4 dənə, 4 dənə adım var. Fn funksiyası hər dəfə icra olunduqda neyin yer? Fn funksiyası hər dəfə icra olunduqda... Bəli. İndi onu deyəcəm. Bir dəqiqə. Ad, kod. Adımız dəyişir. Adımız to database, bir tərəfli database. Buradan deməli adlar eləyirəm bunu. Adlar. Burada da yazıram ki set interval. Daha doğrusu hər dəfə çağırılanda, hər dəfə çağırılanda bir ədəd indeks təyin edək burada. İndeks. Scope.i bərabərdir 0. Burada da yazırıq. Scope.i plus plus və burada deməli ad da bərabərdir. Scope.ad da bərabərdir. Adların inci elementi. Düzdür mü? Adların inci elementi. Belə bir dəyişən təyin etdim. Deməli, bir ədəd indeksim var, bir ədəd dəyişən adlarım var, bir də fn-im var. Fn hər dəfə çağırılanda adların inci elementinə bərabər edir. İ-ni bir dəfə artırır və adı adların inci elementinə bərabər edir. İndi keçək. Adı buradan göndərirəm. Ad olaraq göndərirəm nəyi? Ad. Yəni, yuxarıda skopdan gələn ad. Bu da olacaq əli. Haradadır? I is not fun. Aha, bu da buradan gəlir. Skopi yazmalıydım. I yox, skopi. Ad. Adı buradan əli göndərdim. Bu formada getməli. Haradadır? Haradan almışam bunu? Buradan almışam. Əli. Baxın. Diqqət elədiniz orada nəyi dəyişdim? Əli, dəyişən olmalı. Buradan mən əgər dəyişən göndərəcəmsə, burada ət yazmamalıyam. Çünki iki tərəfli data. Bəli. Dəyişə bilər deyə belə. Kodu dəyişməz eləyim. Kodu dəyişməz elədiyim üçün bu formada işləyəcək bu məncə. Kod da olsun, dəyişməz. Yəni biri dəyişən olsun, biri dəyişməz nümunəmizdə hər ikisi qalsın. Ad. Adı göndərdi. İndi Fn də göndərmişim. Fn hər dəfə çağırılanda görək nə baş verir. Scope.fn Scope.fn Gəlin belə eləyə. Fn-i göndərmişim. Fn-i göndərmişim. Və Fn klik eləyəndə, enci klik eləyəndə Fn işləyir də, düzdür mü? Bələ, bu tutaq input-a yazı 12 up eləyəndən sonra necə edirlər? Olsunmuşum. 10 klik vermişəm. Burada NGK up verəcəm də bura. Button-a yox, input-un özünə. Hər adı yazım qutarım. Burada demirsiniz, baxın. Bu deyil. Burada demirsiniz. Burada verəcəm. 10 klik deyil. 10 klikdəki 10 klik yazıram, baxın. 10K up. K up. Onu silirəm burada. Başlanğız nədir? NG. İşləyir.
Aha, bir şey deyim size. Mən sizlere Angular'ın eventleri necə işleyir barədə açıklama vermemişim bəs. Ha, Angular'ın Engine. enciklik. Baxın, K-App bu şeydə var idi. Eyniyle biz istifadə elədik. jQuery'de bir məntiq istifadə elədik. Onu atırdı. Karşısında 10 atılırdı. Bütün HTML eventlerinin. Angular'da da onu silip yerine enci yazarak tre koyuyor. Ve işleyir. Artık işleyir. Aydındır. Yani siz keçen dersin axırıncı dersine baksanız axırıncı videoya. Orada göstermişim engeki yapı. Yani Yaşlı. Angular'da böyle bir nüans var. 10 atılır, yerine enci tre koyulur. Ve artık Angular'ın enciklik işe düşür. Yani işleyir. Aydındır. Tamam. Sayfamızı refresh elədi. İni de əlavə elədi bura. Baxın. Gəldi. 1, 2, 3. Klik eləyirəm. Baxın. Hər dəfə klik edəndə, hər dəfə klik edəndə. Bu birdən başlayıb. Neçədən başlayıb? Sıfırdan başlayıb. Bəli. Deməli, əli olmalıdır. Agil, Cabil, Habil. Deməli, əli, Agil, Cabil, Habil. İndi burada da bir dənə dövr qurum. Burada bir dənə də şərt qoyum birinci. Şərt, nə şərti qoymalıyam? If. Bu set interval Set intervalı burada niyə qoyuram? F-in içində nə ehtiyacım var? Set intervalı ilə direktivin içində quraram da. Çünki set interval nəyə aiddir? Direktiva aid deyil. olmaz Direktiva aiddirsə set intervalı direktivin içərisində quraram. Aydındır? mı? Aha. İndi burada bir əməliyyat aparacağım. Bu əməliyyat nədir? If. If. Scope nöqtə i. Scope nöqtə i. Kiçikdirsə scope nöqtə adlardan, adlar nöqtə lensdən. Bu yəqin başa düşürsünüz da bu nə deməkdir? Adların uzunluğundan kiçikdirsə artır. Else halda ise bunu yapar. Scope noktayı beraberdi sıfır. Göre hele. Ali, Agil, Cabir, Hamid. Burada plus, kiçiktirse. Okey. Bunu yerleyip burada i. i'nin her defa son kıymetini artı alacak. Onda bunu belirlemek lazımdı. Bunu da kesitmek lazımdı bura. Ayı şart səhv koydum. Ben o iğnin lensi de olmalı değil. İyi Yok, tekçe o i'nin lens. lensine ihtiyacı yoktu. Burada bir tane minus yazmalıyım. Axı sıfırıncı element olabilmez. İşte sıfır, yani 4 element varsa en sonuncu indeks 4 minus 1'di de. Düzdü mü? Ben burada lens yazmıştım. Lens minus 1 yazdım. Bakın. Funksiya, gönderdiğim funksiya her defa çağrıldıkta adı değişir. Düzdü mü? Aha, adı değişir. İndi gəlirəm input'un daxiline. Yazıram ng ng input'umuzun daxilinde harda ng model. Bu input'u çıxardım çölə ng model ng Enci model beraberdir. Neye? Buna. Bakın. Ali. Her defa funksiyonu da çağıranda ad değişir mi içeride? Değişir. Düzdü mü? İndi gəlirəm bura. Gəlirəm indi sona. Bu set intervalı niye çölde kurmadım? İçeride kurduğumun sebebini indi diyeceğim. Set intervalı ben burada kurabilirim. Burada kurabilirim. Burada kurmak istemiyorum. Çünkü biz hala direktivlerden bitirmemişiz. Hele istedim ki direktivin axırı buraya yerleştirin. Bakın. Her bir direktivin özüne məxsus kontroller olur. Bura bakın. Controller 2 nokta function Yine de öz daxilində skoplar təyin edə bilir. Bu aydındır mı ne demək olduğu? Aha.
Elə bir bilirsiniz nəyə bənziyir? Bura yazmışam ng controller bərabərdir filan şey. Bura yazmaq yerinə bunu harda yazıram? Birbaşa burada. Yəni deyirəm ki, bu direktivin daxilində, yəni bu direktivin arasında, yəni baxın, harda yəni buradan bura qədər olan yerlərdə keçərli olan kontroller budur. Aydındır? Aha. İndi son toxunuş eləyirəm. Link 2 nöqtə bu da funksiyadır. 3 ədəd dəyişən qəbul edir. Scope s c p yazıram. Scope yəni dəyişənlər, 2 elementlər, 3 arqumentlər. Daha doğrusu atributlar. Ateri element atributlar. İndi gəlin belə bir şey eləyək. Bu nə vaxt yüklənir? Bizdə var idi connected callback. Yadınıza gəlir o? Aha. Head əlavə olunduqdan sonra işə düşürdü. Düzdür mü? Linkdə tagimiz işə düşdükdən sonra, yəni əlavə olunub ekranda görsəndikdən sonra işə düşür. Və işə düşür, bizim buradan göndərdiyimiz bütün dəyərləri özündə saxlayır. Dəyişənlər scope-da, yəni mən burada uje daha burada scope ad yazmıram. CCP, baxın, CCP nöqtə ad yazıram. Ad yazıram. Aydındır? Yəni bunun içərisindəki scope-lara bununla çatdırır. Elementlərə, indi konsolla verəcəm ekranı zaten görəcək. Elementin özünə, yəni bu elementin özünə çatıram. İkinci arqumentlə, bunlar simvolik addır da hamısı. Üçüncü arqumentlə isə bunlara çatıram. Kod, ad, event, bunlardan gələn dəyişənlərə çatıram. Baxaq görək, konsol, konsola yazdırsam məncə aydın olacaq. Nöqtə, log, birinci skopu görək. Bunu görək. Scope bərabərdir. Vergül scope. Ctrl D. Element. Elementə bərabərdir. Ctrl D. Bu da bərabərdir buna. Okay. Baxın. Scope nəyə bərabərdir? Daxildə olan scope-lara görürsünüz. ID-lər var, əli var, D-kod var, görürsünüz. D-kod hara yüklənib? Scope-a yüklənməyib. D-ad, D-kod. Bu harda saxlanılır, görürsünüz. Scope-dan gələn dəyişənin içərisində var burada. Mən əli qiymətinə çatmaq istəsəm, deməli, bura nə yazmalıyam? Scope yox, bax, bu. Buradan nə göndərmişəm? Bəli, nöqtə D-ad, böyük D-ad. Görək həqiqətən görsənirmi? Bəli, görürsünüz? Aydındır. Elementə çatmaq istəsəm. Element də budur, görürsünüz element? Div elementinin içindədir. Və elementin xüsusiyyətləri var burada. Yəni, bu HTML-dir deyə burada çox girmirəm. Bildiyiniz divin, elə bir divə çatmışıq da. Bildiniz necə? Document get element by ID kimisindən. Məsəl üçün, mən bura yaza bilərəm. Element, bu scope-u silirəm buradan. Bura yaza bilərəm. Birinci belə eləyim. Nümunələrin də yazım qarşısında. Hər birinin aşağısında da nümunələr yazım. Bu scope DA-da çatmaq üçün. Yəni, bunun daxilində olan dəyişənlərə. Elementə də belə çata bilərəm. Element nöqtə nə var idi bizdə? Style style nöqtə background color red. Burada jQuery də yaza bilərəm, ha? Burada jQuery də yaza bilərəm. Yəni, bu çaşdım. Prosesi, mən birbaşa ilə JavaScript yazdım. Background color element nöqtə. Buna gəlin elə birbaşa. Onun müəllim elə konsolda yazmaq deyilir. CSS, yox, konsola niyə yazır? Yox, bu elementə xüsusiyyət əlavə etmək üçündür. Əlavə edirik. Background, color, CSS yazdım bura, jQuery yazdım. Baxın. Bu yəqin tanışdır da.
Necə yazırdıq? Dollar, dom falan şey. Eyni ilə xüsusiyyət. Görürsünüz? jQuery Lite var idi. Keçən səfər demişdim sizə. Onun vasitəsilə çatır. Aydındır. Elementin üzərində dəyişiklik aparmaq istəsən bununla. Atributun üzərində dəyişiklik aparmaq istəsəm nə edirəm? Dəyişiklik deyəndə yəni almaq istəsəm atributu bununla. Baxın, yazıram bura. Adı nədir? Console. Console nokta log. Bu primitiv yoxlamaq üçün deyirəm də bunu kod. Attr nokta kod. Baxın, atributlarımın hər biri burada gəlib. Görürsünüz? App, event, kod. Attr nokta kodun da qiyməti nədir? 1-2-3. 1-2-3. Həqiqətən 1-2-3 olduğunu gördüm. Example-larında aşağısında yazdı. Üzdü mü? İndi müəllim attr nokta kod bərabər 2-3-4 yasa dəyişəcək. Attr nokta kod bərabərdir 2-3 maraqlı sualdır. Yoxlamamışam, çünki həmişə kontroller içərisində edirdim. Amma məncə dəyişəcək. Dəyişməsə də skopla. Onu dəyişməyən yazmışdıq axı biz ona. Baxaq bir dəqiqə elə o yoxlamamışam deyə. 1-2-3-4. Görək. O simvol yazırıq yoxsa rəqəm kimi? Necə? Dəyişir. Dəyişməyə dəyişir. Simvol kimi rəqəm kimi də yazsaq dəyişəcək yəqin ki. Yəni əsas odur də baxın. ATTR kod dəyişdi. Amma xaricdən bu kodu dəyişmədi. Baxın. Bu kod buradan əgər mən bura baxın kod versəm, yəni bu xaricə bu bilirsiniz nədir? Dəyişən dəyişməz. Əslində mən düzgün demədim onu. Dəyişən dəyişməz nə mənada deyirəm onu? Bir tərəfli bağlama, iki tərəfli bağlama mənasına gəlir. Bu o deməkdir ki, baxın bu o deməkdir ki. Yəni içərdəki dəyişiklik çölə ötürülür. Yəni məsəl üçün buradan xaric bunun şey, kontrollerin xaricinə də ötürülür. Və yaxud da ötürülmür işte deməkdir bu. Yəni, iki tərəfli bağlama, bir tərəfli bağlama mən o mənada onu deyirəm ki, ona görə o mənada seyredim, belə deyək, kod yazaq bura birinci. Yəni, informasiyanın xarici ötürülməsi üçündür bu. İndi biz bir üstü yazı dəyişmədi, məlumə? Yox, elementdə dəyişir, burada dəyişir. Direktiv içərisində dəyişəcək, ondan işi yoxdur. Xarici ötürməyəcək o informasiyanı. scope.code bərabərdir 1, 2, 3 birinci bu 1, 2, 3 ötürüm ora bir, iki, üçü uyuyup bu formada ötürmək lazımdır 1-2-3 bu formada ötürdüm. Görürsünüz. Bir də tək tərəfli, cüt tərəfli bağlayanda, tək tərəfli bağlayanda, yəni iki tərəfli bağlayanda, yəni bərabərliklə alanda birbaşa verəndə götürür dəyişəni. Amma ət işarəsindən alanda, baxın, ət işarəsindən alanda gərək mötərizi ilə verək. Səbəb nədir? Bir tərəfli bağlamaya görə. Yəni bu deməkdir ki, artıq mən kodun dəyərini bura yazım, baxın. Bura adı da yazıram bura. Ən sona haşer, iki dənə bura haşer əlavə eləyirəm. Haşer. T ad 2 nöqtə ad 2 nöqtə burada olur. Ad Ctrl D kod Kod burada da görsənir, burada da görsənir. Düzdü mü? İndi bunun içərisindəki kodu dəyişim. Simbol kimi. Dəyişən ki, baxın. 1, 2, 3 qaldı. Olduğu kimi qalıb. Görürsünüz? Aha. İndi amma bu kodu bu şəkildə göndərim. 1, 2, 3. Atribut içərisində dəyişir. Görürsünüz, bu bilsin nə deyim? Aşağıda var, 3 xəttdən sonra olan var. Ha. Bu atributun içi deyil də, bunu yəqin ki, başa düşürsün. Yəni,
Bir tərəfli bağlama var, bu bir tərəfli bağlama. Eğer mən bunu bir tərəfli bağlamanı hər hansı bir dəyişən vasitəsilə edirəmsə, bir tərəfli, yəni ət işarəsindən alıramsa, onu içərdən, dəyişəndən söhbət gedir, ha, qiymətdən yox. Bu qiymətdir, bu dəyişəndir. Görürsünüz? Kodun qiymətini dəyişən içərisində bir tərəfli bağladığıma görə dəyişməyə izin vermədi. Çünki bir tərəfli bağlamışam. Eğer mən ora qiymət göndərsəydim, heç dəyişəcəkdi. Amma adın qiymətini dəyişir, baxın. Adı dəyişəndə xaricdə də dəyişir, içəridə də dəyişir. Görürsünüz? İndi mən eğer bu bağlamanı qiymət üzərindən eləsəm, 1, 2, 3, 4. Heç bir dəyişənə, yəni xariclə bunun heç bir əlaqəsi yoxdur ki, düzdür mü? Bu 1, 2, 3, 4-ün xariclə əlaqəsi yoxdur ki. Yok. Olmadığına görə atribut içərisində qiymət dəyişəcək. Qiymət dəyişir, ha, baxın. Qiyməti dəyişdi, bu normaldır bu dəyişmə. Çünki xariclə heç bir əlaqəsi yoxdur. Default olaraq qəbul elədi 1, 2, 3-ü. Sonra içəriyə keçəndən sonra da bunu dəyişdi elədi 1, 2, 3, 4. Amma mən o şey bunu xariclə bağlantısı olan bir dəyişən tipinə çevirsəm, yəni kod tipinə çevirsəm, bu şey artıq bir tərəfli bağlama olduğuna görə kodu dəyişməyə mənə icazə verməyəcək. Aydındır? Tamam. İndi bizdə nə qalmışdı? Deməli, adımızı yazdıq, kodu yazdıq, atributları yazdıq. İndi mən istəyirəm ki, Angular vasitəsilə set interval quram. Angular vasitəsilə set interval qurmaq üçün belə bir interval. İnterval dəyişəndən istifadə edirəm. İnterval nədir? Bu interval bu formada işləyir. Bir ədəd funksiya qəbul edir. Funksiyanın sonunda bir ədəd arqument qəbul edir. Arqumentə biz yazırıq, məsəl üçün, bir saniyə. Bir saniyənin içərisində də bir ədəd funksiya yazırıq. Funksiyanın daxilində də nəyi çağırırıq? Bunu çağırırıq. ATT-R nöqtə da bunu. Nöqtə event. Deyilən. İnterval düzgün yazmadım ama. Bir dəqiqə, mən bir dənə intervalın yazılış şəklinə baxım. Ha, Bu yok gelir olur. bildim ya olur post rekord edelim, izah edeyim. Deməli nə, interval da yəni scope kimi, HTTP kimidir, yəni provider'dir. Biz əgər Windows set interval qururuq, biz Windows set interval. Gəlin bunu bir dənə Windows set intervalla Tamam. quraq birinci. Windows set interval. Yazıram bura. Window. Bu yəqin ki yadınızdadır da set interval. Windows set interval Aa. function. Çok Function'ı güzel. necə? Bir saniye. Bəli. Sen Bir de saniyədən bir bunu yeniledi. Aydındır. Bir saniyədən bir bunu yeniləyir. Görək hələ görsənir mi? Siz indi bu işləmi. Bura baxın, əslində o işləyir. Prosto apply-a ihtiyacı var. Baxın. Windows set intervalla yazanda sonuna apply yazmağa məcburuq. Biz bunu bayaqları toxunduq da bu mövzuya, düzdür mü? Aynen. Gəlin. Baxın, işləyir. Görürsünüz, hər bir saniyədən bir adı dəyişir. Görürsünüz? Aha. Mən apply yazmasam işləməyəcək. Bu kimi problemlərin qarşısına keçmək üçün Angular özü deyir ki, sən Windows set interval yerinə mənim interval provider'imi istifadə elə. Interval provider'i nədir? Interval provider'i budur. Interval daxil edirik. Interval öz daxilində yenə Windows set interval kimi bir ədəd funksiya da qəbul edir, bir də zaman qəbul edir. Və intervalın daxilində də mənə gəlirəm, belə deyək, hər bir saniyədən bir mənim verdiyim dəyişəni funksiyanı çağırır və özü də avtomatik skopları yeniləyir. Aydındır?
Aynen, Bu başa şekilde. düşdüm. Bu şəkildə olur. İndi elə intervaldan söhbət açılmışkən bir də set timeout-u göstərim. Timi timeout-u göstərim. Timeout nədir? Timeout da yenə də timeout bir ədəd funksiya icra eləyir. Funksiya çağırır, daha doğrusu bu funksiyada özü də tutaq 5 saniyə sonra dayandırsın. Console.log dayandı. 5 saniye sonra çağırılsın. Görək elə. Baxın, konsola bir dənə diqqət edin. 5 saniye sonra timeout çağırılacaq. Okay. Gördünüz, dayandı, çağırıldı. Amma indi mən istəyirəm 5 saniye sonra bu interval deaktiv olunsun. Aydındır? Gəlirsəz? Gəl, gəl, işləyirəm mən. Buraya yazıram. Scope nöqtə T bərabərdir interval. İntervalı gətirirəm bura, yazıram. İnterval nöqtə cancel adı nədir dəyişənin? Scope nöqtə T. T-ni cancel elə. 5 saniyə sonra səhifəm açıldıqdan 5 saniyə sonra interval dayanacaq. 5 saniyə keçsin. 2, 3, 4, 5. Dayandı. Görürsünüz? Deməli, intervalla işe salıram, interval cancel'la dəyişəni dayandırıram. Aydındır? Başa düşdüm. İndi eyni zamanda bu cancel'ın eyni zamanda bir də set timeout üçün olanı var. Bunu da buraya yazıram. Bunu da buraya yazıram. Deməli, Ctrl C, burada yazıram bunu, Ctrl V, T2 yazıram, bərabərdir timeout, burada T2 yazıram, amma komment alacağım, ehtiyac yoxdur, komment alacağım, gedəcək. Aydındır, yəni timeout'u da biz bu şəkildə dayandıra bilərik. Timeout nöqtə cancel və timeout və yaxud intervalı da bura əlavə etməliyik. Aydındır. Başa düşdüm. Demək istədiyiniz buydu ümumiyyətlə informasiyaları dəyişmək. Angularla bağlı olan dəyişiklikləri yenə də həmişə kimi kontroller içərisində edirik. Amma jQuery ilə və yaxud da JavaScript ilə bağlı olan dəyişiklikləri harda eləyirik? Linkin daxilində. Aydındır. Bugünkü dərsimiz bu qədər. İndi gələn dərsimizdə də yekunlaşdırarıq. İnşallah hər şey yolunda geçsin. Yekunlaşdırarıq. Oldu. Nəsə sual var? Yo, mən baxacağım videolarda başa düşəcəm. Oldu. Hələlik. Sağ olun. Yaxşı, sağ olun.